Təəssüf ki, ölkədə koronavirusa yoluxanların sayı kəskin artıb. Yoluxanların sayı, sağalanların sayını hər ötən gün daha da üstələdiyindən karantin rejiminin sərtləşdirilməsi zərurəti yaranıb. Bəs bunu yaradan əsas amillər nələrdir? Növbəti sujetdə bu məsələni araşdırmışıq. Bir neçə həftədir ki, koronavirus infeksiyasına yoluxanların sayında sürətli artım başlayıb. Karantin qaydaları yumuşaldıqdan sonra çox keçmədi ki, koronavirus infeksiyasına yoluxanların sayı 3 rəqəmli oldu. Vəziyyətin bu həddə çatmasında bir mənalı olaraq vətəndaş məsuliyyətsizliyi durur. Təəssüf ki, yumuşalmanı eşitdikdən sonra koronavirusla bağlı olan nizam intizamı qoruya bilmədik. Bu qoruya bilmədiyimiz üçün də məhz təkrar sərt karantin rejiminə girmiş olduq. Əgər biz istəmiriksə bu sərt karantin rejimi daha da artsın, daha da çox davam etsin. Məhz olan qayda qanunlara əməl etməyimiz lazımdır. Gün ərzində daha çox insanla təmas olmamağımız lazımdır. Gözlərimizi qorumağımız lazımdır. Bu ara məsafədən istifadə etməyimiz lazımdır. Sərt karantin günlərində bəzi xidmət sahələrinin fəaliyyətinin dayandırılmasında da əsas məqsəd insanların qapalı məkanlarda kütləvi toplaşmasının qarşısının alınmasıdır. Gözəllik salonları, bərbərxanalar və ictimai yaşayış obyektləri var ki, məsəl orada insanların toplu şəkildə cəmləşməsi vardır və bu toplu şəkildə ola bilən yerlər, hətta açıq havada olan idman zalları belə var ki, məsələn, ora insanlar toplu şəkildə gəlirlər və ara məsafəsi olmur. Ara məsafəsi olmadığı yerdə qoruyucu maskadan istifadə etsəm belə göz kontaktı ilə bu virusun yoluxması vardır. Məhz ona görə bu bərbərxanalardır, salonlardır və yaxud da açıq havada olan idman zallardır və yaxud da açıq havada olan insanların 10 nəfərdən, 15 nəfərdən artıq toplaşdığı yerlər var ki, bunlar da məhz karantin rejimi dövründə işləməməsi daha vacib sayılır. Karantin rejiminin tezliklə başa çatması, həyatın normal axarına qayıtması üçün bugün qaydalara və tövsiyələrə şərtsiz əməl etməliyik. Əks təqdirdə karantin rejiminin həm müddəti uzana, həm də məhdudiyyətlər daha da sərtləşdirilə bilər. Zümrüd Tahirqızı, Vüqar Məmmədov, ATV Xəbər.